Ey cemaat! Pis adama heç ne olmur, klinikası sizin kulluğunuzda, gelin görey ha! Gelin görey! Gelin görey! Hay at onları sen! 2 günde burada diyanmışam, bir tane hay veren de yoktu. Şirin, hamsi şirinin uzbatındandı. Dedi ki bu dırıngileti alak bu traktörü. Seyyar klinikeyle şey rayonlara. Geldi gülüştük kaldık burada. Ben neyle bu dırıngileti? Gül kimi 5-3 maaşla bu hasteden sökürem organın o etkirem, ondan sökürem bu etkirem ki 5-3 maaş hayırımız olsun. 2 maaşta ben kazanım. Öyle benim kazandıklarım hamsi bu yollardadır. Yani görüm kimdi bu de 5-3 maaş hayırım olar. İstemirdi, istemirdi. İşte. Alam. Salam. Kılman doktor ameliyattadır. Ben onun meksestrasıyam. Biraz gözlüyüm. Siz nöbete 14. söz. Siz nöbete 56. söz. Bir yer bulalım dünyadan uzak. Bir çol bulalım metrodan uzak. Dünyadan siz nöbete 2. söz. Bir yer bulalım dünyadan uzak. Bir yer bulalım metrodan uzak. Ala bu. Siz nöbete 1. söz cevap verin kılman doktora. Alo selam aleyküm hanım. Üzür istirem sözle danışan. Angola Tıp Üniversitesi'nin en önde şalvarın partiyanda o dikende ağzına sarı sap koy fakültesini kırmızı rütbeyle bitirmiş uzman Kılman Hoca üzgün sifetti. Değerli kardeş buyurun üzgün istedim. Biraz telefonum harabdı, arva sesi çıkır mençinden. Ne olur kardeş harun ağrıyor. Ne hastası sen? Nura Suri'nin hastası sen? Ay kardeş, ben özüm de sen kimi Nura Suri'nin hastasıyam. Elaz bilsem hele özüme eyleyelim de. İnteres adam değilsen öyle seni. Bir de Fenerbahçe'den meğe yığmur de. Vektim yok de, vektim yoktu kardeş. Yazdık anda yazdık. Yazdık. Nenem demişken. Yazdık. Tabi dolardan. Kılı! Hele gel çık. Bir tane ona bak. Bundan sonra bu zıplara mıyla geleceğim. Neyine? Mıyla, arabayla. Buna bak. Be. Şimdi bu. O rahat bu be hadi beklemedin ki gidip maşın alacağım. Da bu traktörle gelmeyeceğim. Maşınla gidip geleceğim. Ama sen tezden gittim aldım da. Bir tane viris düşmüştü viris. Yoktu virislerde. Ama yolda gelende 200 sefer bana yakınlaştı ki bu maşını bize verebilirsen. Çunağı çekeyim maşını. Dün 50 mahtan patladı. Bu iyi. Ben de verdim. Be ne oldu? Ara hiç maşını çektiler. Daha akıtlar maşını patlattılar da. Patlattılar gitti maşını. Maşın partladı. Partladı. 50 martla göre. Neyini malam ben çıkarsın günahına. Bunlar ne mi? Ay atol. Mem deyirəm bəxtim yoxdur Şirində. Bəxtim yoxdur. Elədir. 2 ay bundan qabaq Şirin. Nə dedilər ki? Qubada qəşəy torpaq satırlar. Dedim gəlin bir dənə burada torpaq alım öy tikim də özüm üçün. Dedim neçəyə dedi ucuz. Ucuz. Dedim bu bənnəhün ucuz. Nə problem var? Dedi heç bir problemi yadı yoxdur. Sənədləri yadı hamısı üstündədir. Prosta intihası 300 ildən bir. Oradan vulkan püskürür. 300. Mən də dedim ki Şirin. Mənim qarğa zaddı. Öyləm ki mən 300 il yaşayam. 50 il, 60 il Allah xeyir versin. Az yaşa, yaş, az yaşa. Şirin pulum verdim, bugün köçdüm. Sər səri Şirin, tezdən 6 il yarsın. Bir dənə vulkan püskürdü həyətdə. Vulkan püskürdü. Şirin palım, paltarım, öy eşi. Qov məğrəbə hamısı qaldı palçığın altında. Sən canı üçün. Ona görə mənim bəxtim yox. Mən amma sənin yerində olsaydım qılı. Harasa gedib ev alsaydım, o evin altını da bilərdim, üstünü də bilərdim. Başa düşdün? Amma maqılı, vulkan yaxşı vulkan olsaydı, panyatqalı vulkan olsaydı, ailə cəmaat yatdığı yerdə rəsk püskürməzdi. Ay şirin, belə interesli söhbətlər edirsən, ay ləlün. Bu vulkandır da, dili yox, ağzı yox. Bu səhər-səri gəlsin qapıyı döysün ki, üzr istəyirəm, mən birazdan püskürmək istəyirəm. Yox, yenə də baxma, baxma. Panyatqa yaxşı şeydir, qılı. Ay şirin, vulkanda da öyle problem. Problem mən dedi ki, 300 ildən bir püskürür, o da gəldi mənim vaxtıma düşür. Gör nə deyirəm, sənin neyvə lazım? Aç oranı da sanatoriya. 5-10 maaş qatdalı qoy cibbə də, işlət də özün üçün də. Yo, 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 mən and içmişəm. Vulkanla, palçıqla mən müalicə eləməyəcəm. Palçığım quruyur, pisəməri xəstəyə oradan çıxarım. Nə yapar bu zibə, 5-3 maaşımı qazan. Gələ bir dəmin olsun. Gör, görən yoxdur, diyabr oldu. Diyabr, hiç olmasam gəl siqnal qoy bunda. Hiç olmasam gəl siqnal qoy, getdi. İş görürük də, neynirik? İşimizə, gücümüzə getirik. Yo, yaxşı da bir yaz narahatçılığı var ama gəl. Oğurluq eləm bilir. Qılmana bax, qılmana bax, yetimçə doktor olmadı. Şirində panyatqaya bax, söz yazdı şair olmadı. Biri,
Bu pələtdir. Ver yanına, ver yanına, ver yanına, ver yanına. Diyan, diyan. Ver. Darıxma da, darıxma. Ay, düz qapıya sürdün. Sağ ol, Şirin. Sağ ol, Şirin. Şirin, bir dəyə maşının qapısını as, mən düşüm. Ay, bu qapıyı bağlı içəridə teç yanır. Keç, keç. Öyyəsin. Öyyəsin. Ay, öyyəsin. Uy. Bu nədə la? Cibində daş daşıysan. Qapa çıxayım, Şirin. Qapa. Bu daşı mən keyfimdən qoymamışam cibimə. Gecə gözürük vızvabın iti var, qurdu var. Qalanma çıxanda daşla vırıram. Mən ölmüşəm. Həm də bu. Hələ belə daş deyil bu. Kasıbçılığın daşıdır. Kasıbçılığın. Elmi biraz pul düşsün, atacağım kasıbçılığın daşı. Sən canı darıxmaz. Bir dənə yol ver. Keç sən. Bir dənə yol ver. Yavaş bax, yavaş bax. Get, get. Gel. Beşdən üçdən. Ne olar min. Gel bari. Gel. Ay öyyəsin. Yoxdur daşı. Yoxdur ki. Öyyəsin. Ne bilim valla. Qılı, mən bunu yiyeceğim, ölürəm asan. Şirin, lazım görür. Biraz lelönlüğü saxla, biraz ağzıma ye dur, yaxşı da öyle axı. Sən ölürsən, neçə gündür pulum yoxdur, evə bazarlıq eləmirəm. Səhər neyləmişəm, ac qarına bir qap qayçı çay yemişəm. Bu dəqiqə içim özümü yandırır, belə deyim, çölüm də özüm yandırır. Ne bilim valla. Sən öyle yiyeceğim. Yeşil, yiyin. Sən öyle yiyeceğim. Yiyin olsun. Sənə görə mən söz gəlsə ya, məndən incimə. Acam, acam. Mən səni iştahdan sadıb tullayacağım çölə. Baxarsın, baxarsın. Qarnına şiş baxsın. Çox yaxşı. Qarnına şiş baxsın. Salam. Ay, salam verin. Hoş gəlmisiniz. Çox sağ olun. Bağışlayın, sizi gözlətdim. Əbiyyə. İt balalayıb, gəlmişəm. İtin balasını, yeməyini verim. Yeməyini. Hə, qarnına şiş baxsın. Xanım, siz narahat olmayın. İtin balası özü yeməyini yedi. Hə, hə, gəldi, yedi, getdi. Hə, yedi, getdi. Biz həkimlərik, mən uzman doktor, bu da mənim assistentimdir. Buyurun, dərdinizi, yadınızı deyin, ona uyğun resept yazar, müalicə edəyəsiniz. Buyurun, nədir xəstəliyiniz? Mənim heç bir xəstəliyim yoxdur ki. Mənim bir dənə xəstəliyim var, mən dəhşət nərd xəstəsiyəm. Nə xəstəsiyəm? Nərd. Özü elə belə oynamıram, interesi oynayıram. Mən bəxtim gətirmir dəşirəm. Ay xanım, nədir xəstəsiyəm? Müzünlü boboyda məhlədə bir çınar ağacı yoxdur, sənin yaşıtların, taycuşların yoxdur. Oturun çınarın altında, oynayın da özü üçün. Gələk həkim çağırasan. Aa, sizin xəbəriniz yoxdur. Mən kənddə adam qalmayıb ki, onu udmayım. Doğrudan. Bəli. Sən ucaya belə deyim, çox getdin. Sən deməksən ki, xala, mən qılmanın ətdə udaram. Uda bilərsən qılmı. Aa. Mən? Hə? Mən nərd adı təkdim ki, mən nərd oynaya bilirəm, Ayşirin? Görmürsən, deyək, atdadan bağlı. Mən idman növlərindən xoşum gəlir. Amma nərddən mənim başım çıxmır, oynayam bilər. Boks oynayırsan? Yox, yox, boksdan da xoşum gəlmir. Yox, adamın bir yanları ağlayır, burnuz adı ağlayır. Yox, yox, yox. Mən ki, bilir, sansıdır. Bu, olimpiyadada yatda Şirin, bu uzun bir taxtağı götürdüm. Ayşan. Qaçdın, qaçdın, gəldin, qoydun belə taxtağın üstündən fırlanıb, döşəyin üstünə düşürsənə, önləm olsun. Bir odur, bir odur. Bir dəyədə o bir nəfər belə yumru kasa kimi şeydir, sürüşdürür, qabaqdan da biri silə-silə gedir. Bak, önləm olsun, seyrə kimi oturub baxaram. Bu Şirin özü uzun illər yüngül atletika ilə məşğul olur. Hala ki, icdəm hala, mən heç vaxt yüngül atletika ilə məşğul olmaram. Giz-giz danışma. Nə olub ki, yüngül atletika? Yüngül atletika nə olub ki, mən özüm məşğul olmuşam da, üzgüçülüklə. Nə pisdir ki, mən bir də uğursuzluğum ondaydı ki, cəmaatla düzlənirdim üzməyə, Nastat, Nimaniya, Mars bir dənə pış gelirdiler. Mən gedirdim əynimi dəyişməyə. Mən qaydana kimi görürdüm bunlar, üzüm üçün dala qaydırlar. Paltarla kimi deyirdim. Dənə qayrım, ətsabala kimi idim, seni mənə göstərəcəklər. Yeri gedə ala ətsabala. Yaxşı ala, ağcıyar olmalı, özüm oynayaram. Oyna deyə, mənim başım çıxmır, mənə qatmıyor. Silahımı da. Mənim başa qatmıyor. Mənim başım yadım çıxmır. Aycan. Nədən oynuyuruq? Ürəyin nədən istəyir? Aycan. Qılman qorxan oğlan deyil. Mən bu söhbətə qatmıyor ha, özünüz bilərsiniz. Özüm bilərsən. Odur, siz də baxın. İkimiz də. Üzürsəm, xanım. Bəlkə bu, özür. Bəlkə bu, mən oynamamışam ki. İkimiz də. Nə demişəm, o da olacaq. Sən neynədin ala? Keç ön. Bax, durdun ala. Dur. Bəlkə sən qıl... Məni heç kim elə vaxtaca odumayın. Ola ki, yəni? İnteresin adamsan, interesin adamsan.
Ayıb da. Bu şey oynamırsan oynama da. Gören olar diğer şarabalarını çıkardım da ayıb da. Ne var? Ne? O kadar seyahat eser yap. O kadar seyahat kanım kanadı. Ben seninle bir maşında yol gelmeyeceğim. Ben piyada geçtim. Ne lazım idi bu? Oğlu bala. Oğlu bala. Sen laf böyle deyin dayı. Benim ağzımı açma ya. Kışın soğuldu, yay dül. Cehenneme git. Şey dül. Ne lazım idi bu? Ben bir yabır olacağım. Benim adım senin var. Sen adın senin yok. Ana hottan burda. Hottan mı? Açı hot. Hottan mı? Neyin? Ay ata onan senle. Hay dedem nenem baya. Hay dedem ba. Nenem baya. Şirin sen ne ter adamsan. Diren mi sana da hotta? Ay sen ne ter sıfatsan. Sen ne ter insansan. Durma. Ay mağmur. Bile bile de. Bile bile. Ay lelün. Lelün. Hay ata onan sen. Sen şirin. Yanımda işe götürdüm ki. Ala yaktı. Neyim yanımda işleyesen. Vızıp olanda bir yerde gidek. Pul kazanak. Pul kazanak. Bu nedir gidip almışsan? Bu nedir gidip alıp getirmişsen benim? Neyini bana? Neyinesin? Gül kimi tecili tipi yardım maşının var idi değil mi? Göttün içine bir de lampa salladın. İçine pletka koydun ki ben bu inkübatör eleyeceğim. Yakşı da gırı da. Firmadı ben bu başını firmadı. Gidip gör ne almışsan? Yakşı da. Geç oyna görüm. Bu nedir vurmuşsan bu üstüne? Tecili. Tecili ne? Ama tecili de yani zek geldi. He. Vızıf geldi tecili orada ya. Bu üstüne yazılmalı tecili yardım. Ala yakşı da gırı. Ne maşındı bu? Gelmiri bu. Bunun iri nedir? İri nedir? Bana koyun eli. Ha, Şirin o demirəm, yani qoynili əcdaha ilə o demirəm. İri nədir, neçin dildir bu? Ona soruşdum, nə dedi, qoynilik də, mənim ilimdir də. Öz ilimə görə aldım da bunu, neyiniyim? Öz ilinə görə aldım. Nə maşındır bu? Maşındır da bura, neyiniyim, qaldı da, yolda qaldı da. Ham dolmur. Özü bu elə-belə maşındır öyrək. Bu maşın heç vaxt radara düşməyəcək. Buradan bir dənə disk salladmışam. Radara görə kimi atrajeni verir, so, düşmüşsən, keçim geysən. Disk? Haa. Mahniyə qulaq. Allah da disk də, atrajeni. Kürü sen o şomma başı var. Ay yazık. Ay yetimse. Disk kaldı o dövürdü. İndi disk baktı değil. Hala da indi de değil. Öyle şey olur. Ne bileyim iyi daha var idi maşında. Koydum orada. Disk. Sana dedim ki gel götürüm yanma. Gene bir yedi işleyey. Bak sen Şirin hem benim metsiz sıram ol. Hem canım sensin orada sen benim kadimem ol. Hem o yesep şimdi nedir orada otur. Ben de hekimliğimi eleyim, uzmanlığımı eleyim. Gidere de. Utanıp ölürsen sen hiç ben hastaları bu elvan metal kabulunda kabullerde utanıp yere girirsen pul kazanak gidip klinika çıkayım ne vakte kim ben Ecemi'de Asunovka'da oturacağım Nermanov'da metronun kabağında oturup hasta kabul edeceğim. Olmaz da yolumuz kesilir. Olmaz. Özür diyesen biz düz gelmiyoruz ve Şirin bunu daldala ver o yoldan girek. Daldala? Ne oraya gelmişti? Ara yaktala. Ben ömrü boyu bilsen ki zat niye atmamışam. Ona göre de bende zaten skorusu yoktu. Çıkardım tutulamışam. Neyi? Bunu danışanda sözlerime fikir verir. Neyi çıkardın? Ben daldala verilmişim. İndi ne kimliği? Zaten niye verilmişim? Neyi çıkardın sen? Dar skorusu yoktu. Mın? Allah he. Şirin bu böyle farazan gündeydi. Skorusunu da çıkardı. Day bu ne kadar maşın oldu bu? Ara day maşın. Bu neyi maşın oldu? Neyin? Ele gelmedi ya day bu. Neyinim be? Pul olaya gelip alarak değişir idi. Şirin. Diyorum sende meğer bile üz görmüşsün böyle interesini. Dünya sen utanmadın ki, xəstə mən tişindi bundan sana dedi. Utanmadın? He, utanmadın. Sən darıxma. Nö. Mən bu söhbət səni xırdalayacağım məcə oldu. He. Gəl belə eləyək, gəl şüşələyə bağlayaq. He. Biz gedək, daha bu işləmi neyiniyim, sən mən başlayacağım orada. Ya, yaxşı görək. Qoy maşın qalsın burada. Ya, mağay tola uğurlayarlar maşını. Yeri yaxçı. Gel görmək. Yeri yaxçıdır. Sən narahat olma. Gəl day. Mən sən başa salacağım. Təcili. Oraya yaz təcili, atılır. At geçsin o. Gör nə deyirəm. Nədir o? Dünən mən getdim, gördüm bu iki dənə yaxşı oğlandan spor eləyir. Biraz borka eləyiblər, başım bunu vırıblar, bıçaqlayıblar, yaralayıblar. Bu et, bu et, bu et. Mən də götürdüm bunu müalicə eləyir. Bu et. Başım bir dənə tikiş attım ona, yaralarını bağladım. He, he. Hadi maniyə eləyə eləyə bir dənə mıyla söhbət elədim ki, bu söhbət necə olub? Bəli. Bu mənə danışdı, gördüm hala bu nifravudur. Bu et. Üstün, he, he, he. Beynim söndü, çıxartdım, mən də bunu virikaladım. Yaralarını tikişlərini açdım, çıxdım gəldim. Şirin, ulan sen yaxşı oğlansan, sen tərbiyəli oğlansan, intihası sen düz eləmirsən, sen bəyəm ora zarborka eləməyə geç sana şimdi. Alaqılı mənə bilmirsən. Sən mənim işlerimi dala parırsan, məzələnsən sən. Bilsən ki, pıra badaman başa üstün, düzgünlüyü olmadı. Bildim, bildim. Bir dənə mənə bax. Nədir o? Bax telefonuma görürsənə zəng zat gəlməyib, bayaqdan gəcirik, yüksələrdə, yollarda qabağımıza heç kim çıxmayıb. Şil olsun mənim olan günümə. Mənim telefonum var, mən yazığım, mən bədbəxtim. Mən anası ölmüşün telefonu var. Doğrudan. Sənin canın olsun. Mənim telefonum olacaq hardasa deyən. Oktyabr, noyabr, dekabr, ya yanvar, ya fevral. Arana giz-giz danışır. Şaxta baba gətirəcək telefon bu. Yox, yenə Şaxta baba. Şirin, mənim yaxşı balon bağlamağım var, özün bilirsən. Yayda oturmuşdum, məməm gəlin həyətində balon bağlayırdım. Hı. Telefon cibimdən
şub bultu ilə düşməl onun içine. Mehmanı da ağzın bağına qoy hamama. Yox canım. Sən canı üçün. İndi gözləyirəm banka atar, atar. Gedib götürərəm. Atmaz da Şirin, biz mən möhkəm turşu yeyənəm. Yanvarda, fevralda üzü soğuğu açanda telefonu götürəcəm. Ay canım. Şirin quş, sən yavaş-yavaş xalatı çıxart. Deyəsən baba, o pələd onların pələd olmalıdır. Çatırıq ora. Aşxanadan tanıyıram, he? Doğrudan. Yediyan. Bir dənə mutut xalatı giyinim. Giyin qılı, giyin. Bir dənə oyun çıxaracağım Şirin. Bir dənə uzmanlıq eləyəcəm. Ay can, ay. Pistir. Axtırı. Buy. Nə oldu ana? Alana buy demək o xalat. Şirin, mən... Ora giyin. Mən bu giyinim dedim ora. Ana olsun, xalat tutar. Mən sən demədim ki, həkim xalatımı gətirməyəm, o giyinim dedim xəstənin üstünə. Mıyla dedim mən. Ala, mənim xalam həkim olur. Bu da onun xalatıdır. Hə də? Ara, xalım mı evdə giyib, deşə giyinməyib ki. Şirin, deyirsən ki, mən kimi adlı sanlı uzman qılman hoca tatırıq sifət arvad xalatı ilə gedib xəstə üstünə. Cəmaat mənə nə deyər? Ha, mənim adım sanım var, mən sovetin sovet vaxtında Hondurasda dinozavrların suyunu yolunun artırılması fakültesini 3-lə qurtarmışam. Mənim adım var, sanım var. Gic gic danışa, dinozavr var indi. Yoxdur. Dinozavr. Dinozavr yoxdur. Və mən 4 il pulu nə verib oxumuşam. Pul yox idi mənim. Bir dəmə tut qoy. Nə oldu yedi? Diyan bir dənə diyan. Bu deyir dinozavr yoxdur. Mən 4 il orada nəyə gedib gəlmişəm? Yəni həll edəcəm səni. Mənim diplomum var idi dinozavr quyruğu haqqında. Rəddi. Kim? Atam məni sən nə varıyor? Mənə bax sən bu gün dana kəsmisən? Nə istəyir? Ala yox, ala əç istəmirəm. Nədir o? Gör nə deyirəm, mən səni bir dənə məscidə falajayına atacam. Bir dənə xələtimi göndər də burada. Ax xələt. Həkim, həkim. Ara baxdım ki, təmiz. Davay, deyirəm sənə. Nuri, Nuri, mənəm qılman, mənəm qılman. O xələti gətir başıma göndər. Dedim də, dayı, dayı, dedim də. Etdim, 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 etdim. Getdi, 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 getdi. Getdi, getdi, gəl, xalım. Çin adı neydi? Spartak. Moskva. Ama düz gidiyor. Spartak Çin öyü buradı. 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 Haradadır? Hamımızın gidebileceği yerde. Ayak yolunda. Geç çıkar. Ha, kötü be hayattan. Ölüp. Umir. Başa düştü. İspartak Umir. Bilib qardaş, çox əsəbisizik. Hə, nə eləməliyəm? Gülməliyəm. 2 gündür həkimə zəng eləmişəm, qılmandı, almandı, fransızdı. 15 dəqiqə gəlir. 2 gündür gözləyirəm, gəlib çıxmır. Kamçatkadan bacım gir gəlib, bunlar buradan bura gəlməm. Atamın görü üçün onlar əlimə keçsin, ən iri tükələrinin qulaqları boyu deyilsin. Atam, görürəm də əsəbisən, amma qulaq söhbətini eləməyək. Gedib çatar onların qulaqlarına, baxmadan yerin də qulağı var. Onlar da özlərinə görə bir oğlandır da. Sonra, məsələn, bilərlər, qulağı vurması verərlər sənə, yaxşıdır. Elə deyil, qardaşım düz deyil. Vay, sən bu dəqiqə nə deyilsən, düz deyilsən. İntası sənin həkimlə işin yoxdur ya. O maşını ki, kim sürür, iskori maşındır. Sən onun qulaqların bu boyda, bu boyda elə. Bəlkə həkim elə, yaxşı həkimdir, o sürən getirib vaxtında çatdırmayıb. Valla, bir dəqiqə deyən. Nədir o? Bir dəqiqə deyən. Nədir o? Deyən. Nədir də? Deyəcəm nədir? Deyə. Xəstə ölürsə, bunun günahı kimdədir? Əlbəttə ki, həkimdə. Düzdürmürə? Nühü? Həkimi də döymək lazımdır, necə lazım? Ay, mənə dəxlisi yoxdur. Onları tutan kimi, ikisini də eşşək kimi çıxınıyasın. Bu evdən hələ narazı gedən olmuyor. Qılman. Doktor. Amma mən uzun müddətdir boksla məşğulam. Buyur. Sağ qolumada zapret qoyublar. Bugün mən onu götürdüm. Tabi, belki lazım deyir. Deyir ki, ofçi qardaş güllə atma qılmana, o bir yaraşıqdır Azərbaycana. Bir dənə saxla atam, saxla. Mən də burada söhbət eləyəcəm. Siz də kurs olun söhbətə. Mən burada nə qızıl xırdalayacağım. Nə qızıl, hə, durun basın bayraq. Bərək Allah. Bunu da getirmələ deyirəm.
Hey mehbara, nətərdi, nətərdi, çatmışam. Az çatmışam, narahat olma, naftalandıyam. Düz otelin qabağındayam, he. Mehbara, mənəm, qılman, qılman. Az bilməyə bax, görüm kiməm mən. Deyirəm, az kiməm mən. Nətər yanı danışıram, səsim arva səsi gəlir. Alo, mehbara! Az gələr də, gələr kül olsun mənim olan günümə. Az yadında döyür, keçən ay xalam qızının xına yaxtısında askıranda telefon cibimdən düşdü xınağın içinə. Ondan sonra səsim arva səsi gəlir danışanda telefonda. Düzəltdirəcəm, düzəltdirəcəm. Mehbara! Az o qoy qırağı, bildim, bildim, hə, xarabdır. Səndi görüm lotariya oynayacaqdıq, ha, bugün püş qatırdıq o məqrəbə. Neçinci düşdük? Mən söndür görüm. Neçinci? 48? Uy, 48. Az o pılı mən nə vaxta götürəcəm? Hə, 4 ildən sonra? Az mən o lotariyanın öhünü oynadım. Hə? Deyirəm, nöhün oynadım, o oynadım ki, pılı götürən kimi evin kırışasını düzəltdirək. Az evin üstü açıq deyə, sən xəbərin yoxdur. Hə? Buyur, az mənlə vaxta kimi gedib gecə saat 4-də hamamda paltarda kiməcəm. Az evin üstündən təyarə keçəndə mən xəcalətimdən ölüb yerə girəcəm. Az bu xaricisi var, bunun idmançısı var, az görəndə mənlə qayracam. Bu yəqə moddur, bala çəkirlər, qoyurlar telefona, qoyurlar TikTok-a. Ərün! Videosu çıxsa nə qayracaq? Az deyiləm, nə qayracaq? Alo! Gəl, söndü. Söndü də, yazıqam deməyən, qardaş. Yazıq! Yazıq! Hay at ondan sən. Bir ağız yüz eydiyə telefonu, indi söndü. Bəxtim gətirmir də, qardaş. Belə şey olar, lotariya atırsan, 48-ci düşürsən. Nə olar, bir düşəsən, iki düşəsən, cəhənnəm 35. Da 48? Şirin gəldi. Ay, Şirin! Şirin! Ala, qırın, sən necə adamsan? Nə yaxşı gəldin, nə yaxşı gəldin? Gəl, çıx də, gəl, çıx də. Nə gəl, çıx, ala? Nə gəldi, nə gəldi? Ala, yaxşıyam deyən, qanımı qaradmısan, öpmə mənə, ala. Yarım saatdə acıdan edəyəm, bu telefonu götür, bax da. Bir Narmani Mesta Palajen atla. Gedib çıxmışam Nohur gölə. Bura naftalan deyə, ala, bir Narmani Mesta atla, ala. Ala, mənim telefonum xarabdır, bu Mesta atır. Hələ başım işləm. Deyən təzdən atım səhəm istə. Hələ haraqsan da gəlib çıxmışam da. Necə adamsan? Və nə istəm mən nə? Buradayam da. Buradayam. Nə var? Xəstələri gətirdin? Hələ xəstələri dənə ki, birini gətirmişəm. Obursunun birini düşürdüm Ağdaşda, birini Kürdəmirdə. Bu nə? Biri də Yevlaqda. Bu nə danışır? Gəlib də. Yazıq. Ləlün. Mən sənə demədim ki, 10 dəyə xəstə var klinikada. Ged onları götür. Gətir burada naftalanda müalicə eləyim. Mən neynlə bir dəyə xəstə? Hala, hala, ondan xəstə neynəsən? Bu bir dənə xəstə var, ha, maşında ki. Ondan xəstəyə deyər. Kimi məcəl? Hala, sən canın sözə imkanlı da tutmuşam, ha. Pulu var, hala. Haradan deyirsən, haradan deyirsən pulu var? Hala, bu mənə dedi ki, süd vannasından çıxıb, səhərə kimi kansanın altında yatmışam. Belim quruyub. Fikirləşdim, hala, bu əgər səhərə kimi kansanı yandırırsa, deməli, onun pulu var da. Başa düşdün, özü aristokrat adamdır. Aristokrat deyil, nə bə, aristokrat, gəl, söz mənə tanış gəlir, deyən, deyən. Aristokrat, bu aristokrat zat deyir, bu koronanın təzə ştampıdır, nədə ondan deyil. Ara, nə ştampı, ara, sən bilmərsən belə şeydən. Gör, nə deyirəm? Aristokrat... Bir dəyə mənə bax. Nə bilim, sən qardaşın indənə kimi söhbətlərə gedib, gedib. Gedib. Ölü pul dirildi. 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 Elə bil ki, bu da ölü puldur. Gəlin bunu dirildi ilə, özə hər şey razıdır. Banna, nef bannası, hərə gəl, hənə gəlirəcək, hələ hə. Hələ, pul gələcək. Pul gələcək. Diri, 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 Düş, düş. Hoş gəlmişsiniz, hoş gəlmişsiniz. Gəlin, gəlin. Quru adamdır, quru adamdır. Quru adamdır, ebi yox, qardaşım bu istatacaq bir yazdan. İstatma. Gəl, gəl, gəl. Ay, yazıq. Yaşlıyı basmaq lazım. Laf, lazım olsa bunun başına tük dəkərəm. Sən canı ki. Bəh, sən bir gəl sağaldmaq, sağaldacaq. Keç. Burnundan olacaq nəmlə uzunluq. Nədir o?
Buy nedir o? Kimseye vermem benim o. Ala benim ala. Buy nedir o? Nedir o? Buy. Buy nedir ha? Sen hastasın. Nedir? Bunu ne düşün? Novgorod Hinduşkası kim yolumu uzandırmış ora? Uzandırmışsın. Kim uzandırmış hem ben? Hinduşka diyor o. Bana bak. O gazdı gaz. Salmış hem üstü sua. İndi birazdan tüklerin yolacağım. Ana onu bildim. Pıl adamdı. Gel işte. Gel. Pıl adamdı. Aa. Sen oradayım. Çok gözleyeceğim seni. Geldim. Geldim benim üzül istedim. Ne tersiz. Özü ne ters istedirsin. Neyle mi sen şöyle? Soyundurup boş vanlığa uzatmışsın beni. Değil ki. Soyundurup boş vanlığa uzatmışsın. Ay kardeş, adam öyle soyunanda da rahatlık tapır da. Bir gel gözlüğün, sözün vanlığınızı bir damızı. Nefle doldurun, darıkma. Aramla. Aram. Gel. Yavaş. Şunda gidiyorsun ki ha? Darıkma. Akşam ben nevemin toyunda olmalıyım ha. Özde söz vermişim. Nəli Bəkir əksini oynayacağım. Bir həftədir gedirəm. Tutduq xanımı mut filmlə baxıram ki, görüm Sisan bəy necə oynayır. Nəyə rahat olma. Tosun elə Sisan bəy kimi oynayasın. Olasan topçu. Məlliyin maşında gələndə söz verdi ki, bana 5 tane yaxşı oğlan yanında. Bir dənə də babat xalan yanında. Dedi ki, məni sağaldıb toya çatdırsın. Bəli. Qızır balıq kimi. Mənə 3 tane arzumuzu deyin. Doğrudan, bizə kırışalıq edersen. Məlliyim. Açığı bu yere kırışa benim en yaralı yerimdir. Benim öğümü dikmişim, öğün kırışası yoktur. Bu yere en büyük arzum benim kırışadır. İkinci bir yere arzum var şimdi, bir sen ne istedim? Üzü kışa gelir de bir yere şey ceyran peti. Öğün ortasında bir yere ceyran peti. Bir yere sonra arzum nedir? Geçeyim bu uzunluğunda hamam kisesi. Böyle vuran kimi çıkartsın. Bir tane böyle buzunda şeyler. Senin arzun nedir? Benim arzum... Bir saniye de bu... Xala qızı müəllimə işləyir. Hə, bu əvvəl birinci smen idi, yeyib gəlirdi. Sonra onu keçirdilər günorta smeninə. İndi mən istəyirəm ki, elə olsun ki, təzədən birinci smen getsin işə. Hə, eləmə olarmı? Bu arzudur. Gün sənin istədiklərin nə idi ki, ala? Ceyran peçinə bilmə, yox, bir maral pakırı balı. Ay, sağ ol, bir elə müəllim, məhəsin gəsin. Abi, bir adı ya, nə pakırı var? Bu nə istəyir, elə bir düz gedmir, hə? Düz gedmir? Hə, müəllim, üzr istəyirəm. Bir damcı bunun şeybeli az olub, indi gətir vuraram sizi. Nə şeybeli? Mən bərkiyirəm, ey burada yavaş-yavaş. Atam, sən bir söz deyim də, bax. Hamı bilir ki, Şirin özü bərk oğlandı. Yəni, indilənə kim Şirin yanında kim fırlanıb, kim yanında olub, o adamlar yavaş-yavaş bərkiyib. Bəli. Ola bilsin sən də yavaş-yavaş o bərkiməni hiss eləyəsən. Ay, məsələm niyəm? Ciddi deyirəm, ayaqlarımı hiss eləmirəm. Ayaqlarımı hiss eləmirsən? Naftalanın palçığı belə olmur, elə etmir. Şirin, narahat olmayayım. Şirin, mən fəhri başlı həkiməm, külmə həkimin başına. Mən nə qarmalıyım, əlimlər bu gəlir də. Şirin, sən nə qarmışam? Biraz sement, biraz şeybil, biraz armatur, biraz da qum qatım qarışdırmışam bunun içinə. Sən xəstəsən, biz bunun üstündən ev tikicəyik. Demək, nə qarim? Ama mənim başımı nə anasmısın? Mən sizə söz deyirəm ki, mən mütləq o toyda olmalıyam. Mənim bildiyim ki, toya getməyinə gedin. İntihası saat 9-da tortla bərabər sizi vannada salsıq səri olmaz? Ala bundan başına hava gəlir, bana kömək eləyir. Qaldıraq. Vannada aparaq məlumi. Vannada aparaq. Orada bir şey fikirləşir. Darıqma da. Kəssümüz odur, gətirəcək ora. Qaldır vannanı o başından. Darıqma. Kirin, qaldır. Qaldır. Dayı, narahat olmayı toyda oynayasınız vannada. Qaldır.